beynəlxalq təşkilatların və Rusiyanın ikili standartlarının şahidi oluruq. Azərbaycanın müraciətlərinə baxmayaraq, Ermənistan minalanmış sahələrin xəritəsini vermir. Bunu Erməni polkovnik Koryun Kumaşyanın Azərbaycan ərazilərində minalanmış sahələrin xəritəsinin olmasını etiraf edərək, xəritənin Azərbaycana verilməyəcəyi ilə bağlı fikirlərinə münasibət bildirən Böyük Azərbaycan Partiyasının sədri Elşad Musayev deyib. O bildirib ki, 30 ildir Ermənistanın Azərbaycan ərazilərini işğal etməsinə susan dünya, indi də minalanmış ərazilərin Azərbaycana verilməməsinə susur. Dünya susursa biz bunu nəzər almalıyıq. Azərbaycan tərəfi heç nəyə baxmadan Azərbaycanda bir tampon bölgə yaratmalıdır. Təhlükəsiz zolağı yaratmalıdır. Bir, ikinci də sərhədi keçən istənilən erməni dərhal Azərbaycan ordusunun ateşinə məruz qalmalıdır. Ermənilər oradan bəri boylanmağa qorxmalıdır. Nəinki sərhədimizi keçməyə. Və biz bu istiqamətdə işlərimizi artırmalıyıq, davam etdirməliyik. Azərbaycan əsgəri hər gün addımlarını irəli atmalıdır və Azərbaycan öz dədə-baba torpaqlarını ki, bu Rusiya Komünist Partiyasının qərarına verilib, ötünəsinin əvvəlində o torpaqlara iddiasını irəli sürməlidir, Zəngəzurun bizim olduğunu bəyan etməlidir və o torpaqları işğaldan azad etməlidir. Partiya sədri vurğulayıb ki, bütün sahələrdə Ermənistana təzyiqləri artırarıqsa, onlar xəritəni bizə verməyə məcbur olacaqlar. Burada bir tərəfdən Azərbaycan ordusunun üzərinə düşən nədir? O yerinə yetirilməlidir. Azərbaycan dövlətinin, Azərbaycan cəmiyyətinin, siyasi təşkilatların üzərinə düşən nədir? O yerinə yetirilməlidir. Digər tərəfdən diplomatik sahədə biz addımlarımızı, səylərimizi gücləndirməliyik. Diaspora təşkilatlarla biz işləməliyik, eyni zamanda iri dövlətlərlə, iri güclərlə işləməliyik. Bütün istiqamətlərdə işlər gedir. Ola bilsin, haradasa zəifdir, haradasa güclüdür. Bütün buna baxmayaraq, bütün hər tərəfli fəaliyyət göstərmək. Yəni, deyərsən ki, bir istiqamətdə hərəkət görək, digərində yox, elə deyil. Bu, ağır bir prosesdir, çətin prosesdir və ağır çətin prosesin də öhdəsindən gəlmək mümkündür. Azərbaycanın bütün potensialı buna imkan verir.